Zibilin içindeki Azeriqaz, Binəqədi rayonu iki saylı qaz istismar sahəsi ətrafa sözün əsl mənasında zibilliyi saçır. Tək özləri olsa yenə dərd yarı. Diqqətimizi çəkən əsas məsələ idarənin bağça və məktəb arasında yerləşməsidir. Gəliş-gedişin bu qədər sıx olduğu ərazidə üfunətdən adamın burnu tutulur. Görüntü isə ürək bulandırır. Yəqin ki, özləri artıq zibilliyə öyrəşdikləri üçün bu mənzərə onları yox, ətrafdakıları narahat edir. Biləcəridə zibil məsələsi belə desək təzə xəbər deyil. Bələdiyyə sədri Hikmət müəllim əhaliyə söz verir və nədənsə Biləcəri qəsəbəsinin zibillikdən şikayətləri davam edir. Minə dözən minbirə də dözər dedik. Ümidlə qarşı tərəflə əlaqə saxlasaq da cavabları bizlik deyil, ümidinizi bizə bağlamayın oldu. Bəs görəsən qapıları döyüb bələdiyyədən gəlmişik, zibil pullarını yığmağa deyib də pul alanlar kimlərdir?